Etiraf edin ki, bu bütün həftənin ən ləzzətli nahar fasiləsi olacaq. Bəli, bəli, ləziz macera yenidən efirdədir. Elə salınmışlar, salınlaşma sizə yuxum haqqında danışmaq istəyirəm. Bu gecə yuxuda böyük bir nar görmüşəm. İndi deyəcəksiniz ki, Aysel, deyəsən Göyçaydakı verilişin dad damağında qalıb. Bəli, dad damağımda qalıb. Elə ona görə də mən yenidən Göyçaydayam. Yuxum çin çıxdı. Növbəti ləziz maceraya hazır olun. Əziz tamaşaçılar, mən hazırda Göyçay mərkəzində yerləşən parklardan birindəyəm, gözəl parklardan birindəyəm. Hazırda sakinlərdən fikir almaq istəyirəm. Görüm, nar bayramı necə oldu, necə təəssüratlarımı bölüşmək istəyirəm. Şükür Allah, adamlar burada çoxdur, amma istəyirəm burada balacalar gəlir. Göyçayın balaca sakinlərinə müsahibə alın, birinci onların təəssüratlarını öyrənim. Gəlin, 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 yaxınlaşın bura. Düz getməyin, gəlin bura. Gəlin, görün bura. Salam. Salam. Necəsiz? Yaxşıyım. Yaxşısınız? Bəli. Hardan gəlirdiniz? Məşhədən. Hamısı da maşallah hazırıymış. Hə. Deyin görüm, ayının 7-si, 7 noyabr nə günü idi? Nar bayramı. Maşallah, hamısı da bilir ha. Nardan orada çox əl işləri var idi da. Hə, simvolu nardı, əl işləri var idi. Orada yadınızda qalıb nələri bəyəndiniz? Hansı əl işlərini bəyəndiniz? Onlardan evi. Nardan tortu. Nardan tort, hə. Nardan tort yadımda da mən də bəyənmişdim. Ən qəşəngi oydu, nardan tort idi. Nardan tort, hə. Nardan tort, yaxşı. Siz artıq heç nə görməmişsiniz orada, onların sözünə uyğun dediniz, hə? Amma mən ən çox orada nardan hazırlanan telefonu bəyəndim, hansı ki işləyirdi. Bir işləmirdi, boşdan bağlıydı. Amma orası işləyirdi. Onda, bəs parkda nə inirsiniz, məşğaldan gəlirsiniz, yorğun deyilsiniz? Bir az da. Parkdan keçir, elizin. Nə gözəldir. Həm istirahat edirsiniz, evə getməyə ehtiyac yoxdur. Hə. Onda gedin gəzin, gedin evə, valideynlər gözləyir sizi. Sağ olun. Salam xanım. Salam, xoş gördük. Mən sizi salamlayıram bu gözəl diyarda. İlk dəfə Göyçaya gəlmişəm və burada çox gözəl münasibət, çox isti münasibət, şirin münasibət. Mən gördüm burada necə insanları qarşılayırlar. Məhəbbət, sevinç və bayram əhval ruhiyyəsini mən də yaşadım. Həmişə bayramda olasınız. Çox sağ olun. Var olasınız. Və budur əziz tamaşaçılar, gəzə-gəzə gəlib çatdığım Göyçayın Bığır kəndinə çox gözəl bir ailədə qonaq olacaq. Həmin ailədə elə dadlı yeməklər bişiriləcək, elə ləzzətli yeməklər bişiriləcək ki, hərçinin onları mən də bilmirəm nə yeməklər bişiriləcək, amma elə deyiblər ki, ləzzətli yemək bişiriləcək, ləziz macera, durun gəlin bizə, biz də yol aldıq, bax bu kəndə acından ölürəm, çox danışmayım, diqqətiniz bizdə olsun, getdik. Dünyada narın 114 növü məlumdur ki, onun 50-dən çoxu məhz bizim ölkəmizdə yetişir. Göyçay güləşəsinə isə söz ola bilməz. Amma eşitdiyimə görə, Bığır kəndində yetişən nar bir başqa ləzzətdə olur. Bir də onu deyirlər ki, Göyçaylılar bütün yeməkləri narla hazırlayırlar. Hansı yeməklərdə onlar bu suala cavab tapmaq üçün isə yollanıram yemək pişiriləcək ünvana.
Deməli, mən gəlib çatdım həmin ailəyə. Gedək görək, evdə kim var, kim yox. Getdik. Salam. Ne? Qarşılıyır. Hoş gəlmişsiniz. Hoş gördük. Hanım. Hoş gördük. Siz gələsiniz. Çox sağ olun. Nə bilim, necə qəbul edeyim, necə deyim bilmirəm. Hər şey yaxşıdır, yaxşı da olacaq inşallah. Biz sizə başlayırıq pişdişə. Və budur, mən Vığır kəndində gözəl bir ailəyə qonaq gəldim. Hazırda isə Gülşən xanım yanında da. Nə bişiriləcək bugün bu ailədə bizim üçün? Bu ailədə bugün nar salatı hazırlayacaq siz üçün. Bir də nar qovurması hazırlanacaq. Yəni, bayaq da qeyd eləmişdim əziz tamaşaçılar, Göyçaylıların bütün yeməkləri nardan ibarətdir. Yəni, nardan istifadə olunur, elədir mi? Bəli, bəli. Biz onda biz başlayaq. Birinci, hansından başlayırıq? Nar salatından başlayırıq. Onda başlayaq. Bizə də Aysel xanım, adaşım, Aysel xanım, Gülşən xanımın gəlini kömək eləyəcək nar salatını hazırlamaqda. Başlayaq onda. Birinci kartofu bax beləcə üzürük. Kartof bax beləcə düzüldü, duz əlavə olundu və üzərinə mayonez əlavə olunur. Orada doğranılır, sonra ilə yanında soğanda doğranılacaq, bir yerdə əlavə olunacaq ikinci qata. Mənə də çəkin, mənə də çəkin. İndi şıqalar orada bar-bar bağırır, mənə də çəkin, mənə də çəkin. Səsə baxın. Gəlsin, ziyanı yox. Yer kökü də deyəsən hazırlayırsınız. Yer kökü üçüncü qata əlavə olunacaq. Mən nə kömək eləyim sizə? Çox bekaramı. Bayaq içəri girən nə dediniz? Siz artıq qonaq ev yiyəsiyik biz. Nar yiyə bilərəm. Başqa burada yeməli, hər bir şey yeməlidir. Onları yiyib sizə kömək eləyə bilərəm. Son, yəni ən axırıncı qat olur, çoğundur, eləmi? Və mənə bir şey maraqlıdır. Nar salatında şirin yoxsa turş nardan istifadə olunur? Ancaq turş. Niyə? Güleyşənar. Güleyşənar. Bığır kəndinin ən məşhur narı. Güleyşənar. Gəldi, nara baxın. Wow, həqiqətən də wow. Baxın, necə gözəl kəsilibdir. Kəsən onu ateş mələdi. Siz... Ataş müəllim, siz deyəsən kəsmişsiniz bunu. Bəli, bu meyvə Peyğəmbər meyvəsi sayılır. Allah Taala bu Peyğəmbərlər üçün yaradıb. Gözəl meyvədir, hər gilələrin arasında pərdələri var. Pərdənin də arasında özünün şəxsən kəsilmək üçün zolağı var. Həmin zolaqdan kəsilib bıçaqla. Gilələrin zədələnmə şərti ilə. O pərdələrdə onların arasında gilələr bir-birinə dəyib zədələnməsin deyənə bu pərdələr hamısı... Qoruyucudur. Bəli. Nar bağlı. Göyçaya gələsən, nar yeməyəsən, günah olar. Məhz tamaşaçılar son olaraq üzərinə dekor kimi nar əlavə olunur, amma turş nardan istifadə olunur. Amma mənə bir şey maraqlı, yəni zövqə görə eləmək olar, şirin nar... Yəni, eləsi var ki, turşlar xoşlamır. Hə, turş. Yəni, o da turş şirin fərq eləmir. Son olaraq, bax, beləcə, nar salatımız narla bəzənir. Müzik
son olarak da. Aha. Bax, beləcə tacı əlavə olunur ve nar salatı gördüğünüz kimi tam hazırdı. Ama esas mesele kalıbdı. Esas mesele sizce nedir? Yemek dadına. Dadına bakmak. İndi bunu aparıq süfraya. Elbette ki indi yemeyeceğiz. İkinci yemeğimizi pişirək. Ondan sonra hamımız beraber oturup dadına bakacağız. İndi biz ikinci yemeğimizi pişiririk. Nar qovurması. Yuşak Hanım, pişirmek için nelerden istifadə olunur? Necə hazırlanır? Etraflı məlumat verək. Nar qovurmasına soğanı doğrayırıq. Əlavə edirik qazana. Sonra çolpanı üstüne əlavə edib, duzunu töküb, qovururuq. Biraz qovurandan sonra şabalını töküb, su, azca su əlavə edirik. Pişir, pişinə yaxın da nar, turş nar əlavə edirik. İndi onu da soruşum. Turş nar məcburdur, yəni mütləq turş nar olmalıdır. Yoxsa dadı olmaz yaxşı. Hə, demək. Şirin çıxar yemək, şabalı əlavə edəndə. Yəni nar qovurmasının əsas, yəni dad verən turş nardır. Yəni turş nar olması mütləqdir. Hə, indi birinci nə yeyirik? Soğanı doğrayırıq. Aha, soğan. Nazik nazik doğranır. Nazik nazik doğranır. Gördüğünüz gibi soğan doğranıldı. Doğranıldı. Tuzunu da əlavə elədim. Aha. Yine növbəti olarak ne edirik? Növbəti aparıb qazın içində bunu pişirəcəyik. Sonra soğanı üstünə qoyacağım. Bəs bunlar? Onlar pişdikcə əlavə olunur. İndi biz gedirik mətbəxə. Ocaq başına pişirilsin. Bəs nələ nağıtlı danışmıyoruz? Bir evdə orada oturub. Yox. Ən yaxşısı mən sizi yola salım. Burada nənəmizi görürəm. Mən biraz onunla söhbət edeyim bağda. Hər vaxtınız xeyir olsun, ay nənə. Hər vaxtınız sizin də xeyir olsun. Necəsiz? Yaxşı olun. Siz yaxşı olun. Bizim rayonumuza hoş gelmişsiniz, bizim kendimize hoş gelmişsiniz. Nardan mesela ne hazırlayırsınız? Nardan hazırlayırız biz nar şarap, sonra onun nar suyu hazırlayırız içmek için. Sonra onun tumundan da zavodlarda yağ, narın yağı var. O da dəri xəstəliyinə deyir xeyirdir. Vabşey bu nar özü müalicəvi şeylər, çox müalicəvidir. Hər dərdə dərmandır. Bir, bir söz deyim. Bəli. Nar dediniz, mən bayaqdan çəkilişi burada yemək hazırlayanda məni bunlar cəlb elədi. Niyə məhz bax belə bükülür cığaraya? Niyə belədir? Ona görə ki, bu nara yağış dəydi, o saat çat olur, gilələri qaralır. Ondan sonra çürüməyə qoymur bu cığara. Ona göre de böyle sarafan cığarıya bir 3-4 ildir bizde gelip, ondan real böyle bağlanmırdı. Ama bir söz deyim, ben yani buraya gelinen bütün kentlerin demek olar ki gezmişim. Ben indi Göyçay narıyla məşhurdur ama narından çok ben xurma, karalyok da deyirlər. Daha çok onu gördüm. Evet, çok. Yani Göyçay axı narına məşhurdur. Narla məşğul idi, indi daha o xurmaydı, alçadı. Xurmalar çox olub, narla beraber olub zaten. Demek nənənin salamları var, deyin gəlsin. Mən o ursiyyatda olan balalarım var, kızım var, oğlum var, Ziyafəddin, Ürbabə. Onun da nəvələri, mən də nəvələrimdir da. Onlara dəhşətli surətdə, ürəyimdən gələn salamlarımı deyirəm. Ürəyimdən gələn salamlarımı deyirəm. Mən də buradan salamlayıram onları. Deyir ki, əzim vətən yaxşıdır, geyməyə kətən yaxşıdır. Gəzməyə qərib ölkə, ölməyə vətən yaxşıdır. Mən balalarım oradadır, körəlirəm umumən deyəndə, o bayatını deyəndə. Girmişəm bir nar bağına, başlamışam oğurluğa. Anası da oğurluq deyilə zarifat edirəm. Yəni sahibinin xəbəri var. Deyib, nə qədər nar istəyirsən aparın, nə qədər istəyirsən. Maşallah, o qədər boldular ki, nardan da beziblər, yaxşı mənada beziblər, ha. Və burada nərdivanı da görürəm. Bəlkə deyirəm, bir çıxım, nəni də yığım. Amma Bakıya salamat çatım da, yıxılıb eləyərəm birdən. Getdi mi?
Yıxılmaram. Vay. Bu tərəfdə yoxda heçinar. Mətbəxə biz gəldik, indi nə edirik? Soğanın üstünə duzu əlavə etmişik, su da əlavə edirik. İndi gözləyirik ki, soğan biraz pişsin, sonra çolpanı əlavə edəcəm. Gözləyək onu. Soğan bişib, indi çolpanı əlavə edəcəm üstünə. Yağı əlavə edib gözləyib pişəcək, sonra şabalı narı əlavə edəcəm üstünə. Bir dənə bizə qalır, sonda pişəndə onu çəkək, sonra aparaq süfrəyə. Başladıq onda. Necə ləzzətdir. Gözləm, qadmaq istəyirəm. Ağzım yanar. Ağzım yanar, sən Allah. Yox, yox, lazım deyil, zarafat elədim. Nar qovurması da demək olar hazırdır. Gülşən xanım sayəsində nar qovurması hazırdır. Birazdan keçirik süfrə başına, düzdür mü? Yox, lazım deyil. Orada dadacam, süfrə başına dadacam. Və salam, keçirik süfrə başına. Əziz tamaşaçılar, budur Ləzmacira komandası. Çox gözəl, çox səmimi bir ailədə Behbudovlar ailəsində qonaq oldu. Burada iki cür yemək bişirdik. Nar salatı və nar qovurması. Əziyyət çəkən hər birinizə təşəkkür edirəm. Çox sağ olun. Qapılarınızı bizə açdınız. Çox sağ olun. Mən sizə keçirəm yeməyə. Acından ölürəm. Acından ölürəm. Çox ləzzətlidir. Amma mən burada bozbaş da görürəm süfrədə. O bozbaş haqqında danışın görürəm. Niyə biz orada yəni çəkilmədik, pişirmədik? Vaxt getdiyinə görə bozbaşı özümüz hazır elədik siz üçün. Bu sırf bığır bozbaşıdır. Bu bığır bozbaşının digər bozbaşlardan fərqi nədir? Niyə məhz bığır bozbaşı adlanır? Bığır bozbaşı biz pişirdiyimiz bozbaş o biri bozbaşlarının onunla seçilir ki, bizdə kartof tökürük, başqa yerdən noxud əlavə eləyirlər. Bığırda amma kartofla bişirirlər. Noxudsuz olur da. Noxudsuz eləyirik biz. Sokun da öz sokun qaynadırıq, sonra qaynadanda bişirəndə bulyonun üzərinə əlavə eləyirik. Maraqlı gəldi. Ondan dadında da yemişəm, başlamışam yeməyə. Bari səni orada intizarda saxlayacağım, hələ çox acından öləcəksən. Amma mən yadımdan çıxmayıbdır, narın kəsilmə qaydası. Əziz tamaşaçılar, indi sizə narın kəsilmə qaydasını göstərəcəyik. Yəni, necə kəsilməlidir? Yox. Deməli, narı kəsmək üçün narın özünün zolaq yerləri var. Həmin yerlərdən kəsilməlidir. Baş hissəsi dairəvi şəkildə kəsilir. Kəsildikdən sonra həmin zolaq hissələrdən... Orada görsənir zolağı, necə bilirik? Bu, hə, belə. Tin yerləri, bu tin yerlərindən kəsilir. Də nar meyvələrin şahıdır. Nar meyvələrin şahı deyirlər. Nar meyvələrin şahı tək ona görə deyil ki, onun başında tac var. Nar elə bir meyvədir ki, hər bir insan kimliyindən asılı olmayaraq, hətta keçmişdə şahlar deyirlər, nar yiyəndə nara baş əyir. Hər hansı bir meyvə yeyiləndə ona baş əyilmir. Amma nar yeyiləndə istər-istəməz əyilib, almadı dişləyib yiyirsən, qıçalıyıb yiyirsən, armutlu qıçalıyıb yiyirsən, amma narı yiyəndə gilələyirsən əli o, istər-istəmə başı aşağı edib yiyirsən. Ona görə də onu aşağı edirlər. Narın qarşısında hamı baş əyir. Nar meyvəsinin qarşısında. Bənzətmə. Gözəl bənzətmə. Bənzətmə deyil, bu həqiqətdir. Həqiqətdir. Heç vaxt ona fikir verməmişəm. Narı, bəli. Bəli, hazır. Tamaşaçılar hazırdır. Kəsilmə qaydasında göstərdik və keçirik süfrə başına yeməyə. Siz də başlayın, hamımız başlayırıq yeməyə. Müzik
Başım qarışıb biş düşə, macərə yaddan çıxıb əziz tamaşaçılar, yəqin ki məni öldürmək istəyirsiniz. Biş düşə ara verib keçirəm Göyçaya səyahətə. Farid, gedək görək nə tapırıq, getdik. Göyçayda gəzməyə, görməyə yer deyib soraqlayanda mənə dedilər ki, nə, sən hələ çərəkədə olmamsan? Dedim, yox, elə indi siz dediniz, indi də eşitdim. Amma mənə çox maraqlı gəldi, düzdür. Birinci eşitəndə elə bildim ki, yemək adıdır. Sonra da məlum oldu ki, sən demə çərəkə Göyçayda olan bir gölümüş. Elə isə gedib görmək lazımdır. Budur, mən gəzə-gəzə gəlib çatdım Göyçayın Çərəkə kəndində yerləşən Çərəkə gölünə. Çərəkə gölü 1970-ci ildə salınıbdır. Elə o vaxtdan bugünə kimi fəaliyyət göstərir. Yerli sakinlərin, turistlərin həmişə maraq göstərdiyi bir göl olubdur. Bir dəfə gələn yenə gəlmək istəyir, 10 dəfə gələn yenə də gəlmək istəyər. Baxın, görün, necə gözəl, möhtəşəm bir göldür Çərəkə gölü. Hacıyevlər ailəsinin evinin düz qarşısındayım. Bircə qalıb içəri daxil olub yeməklərə, biş düşə başlamağa. Bugün isə burada nardancıla bişirəcəyik. Onun hazırlanması, bişirilməsi necə hazırlanır? Diqqətli olun, sizə də çəkib göstərəcəyik. Çox danışmayın, mən girim içəri. Deyəsən, çox danışdım. Xanımımız hardadır, bilmirəm, hələ xanım axtarırıq. Deyəsən, orada hazırlanacaq. Amma gedək xanımımızı gətirək. Xanımın adı nə idi? Həqiqət xanım! Ay, Həqiqət xanım! Kameranı gördü, yəqin girdi içəri. Həqiqət xanım! Həqiqət xanım da nəhayət gəldi. Qonaq qəbul edirsiniz. Hacıyevlər ailəsidir. Can, çox sağ olasınız. Xoş gününüzə gələk. Getdik süfrə başına, görək nə hazırlayacaq xanım bizə. Bugün ləzzi macəra tamaşaçılar üçün hansı yeməkləri bişirəcəksiniz? Bugün biz plov hazırlayacaq. Öz yerli döşəmə plovumuzu. Bir də öz rayonumuzda daha çox bişirilən bir yemək çolpadan soyutma. Döşəmə plov Azərbaycanın bəlkə də müxtəlif rayonlarında müxtəlif cür hazırlanır. Amma bizim rayonumuzda belə hazırlanır ki, düyünü əvvəlcədən bir saat qabaqdan duzlu suya qoyuruq. Sonra onun döşəmə hissəsini 1-2 gün əvvəldən hazırlayırıq. Yəni çolpanı kəsib təmizləyib doğrayırıq. Daha sonra ona narın, soğan doğrayıb, duz vurub, suyun sıxıb. Qatırıq o çolpaya, üstünə də istiot və nar əlavə eləyirik. Özdə cırnar, narın sortları var, cırnar əlavə eləyirik. Cırnar turşu olursa şirin? Turşu olur, turşu olur. Və turşu olduğuna görə, turşulu olduğuna görə, turşu çıxartdığına görə cırnardan istifadə eləyirik. Və ondan sonra aşın suyu hal-hazırda ocaqda qaynayır. Hazır olan düyümüzü biz birazdan tökəcəyik həmin suyun içinə. Suda qaynayıb bişəndə onu aş üzərindən süzəcəyik. Daha sonra isə üzərinə sarı kök və zəfəran əlavə edəcəyik. Və aşın qazmağını eləmək üçün indi hər yerdə bir formada eləyirlər. Bizim rayonda isə bunda qatıqdan və yumurtadan, bir də ağ düyüdən istifadə edirik. Və bir qazanın dibi üçün 2-3 yumurta, 2-3 xorək qaşığı qatıq və 3-4 qaşıq da düyü qazanın altına uyğun olaraq, yəni aşağısına uyğun olaraq qarışdırıb bir yerdə tökəcəyik. Əvvəlcə yağın tökəcəyik amma altına. Ondan sonra o
hazırladığımız döşəməni də, yəni o nar soğanda hazır olmuş çolpanı da altından düzüb üzərinə ağ düyünü töküb yağın verəcəyik, bir də yenidən dəmə qoyacağıq, bəli. Amma şabalı da elə orada yaddan çıxdı. Şabalı da elə biz döşəmənin, yəni o hazırladığımız döşəmənin yanında, ona da şabalda da yer saxlayırıq. Şabal da onun altında, o nar soğanda, o necə deyim mən, o turşunun dadı ona çıxmaq şərti ilə elə aşın altında olur. Yəni kənarda eləmirik. Kənarda isə biz onun kişmişini, qaysısını yağda bişirib, aş hazır olandan sonra onun üzərinə qoyacaq, üzərinə verəcək. Maşallah, Həqiqət xanım çox geniş məlumat verdi, ətraflı məlumat verdi. Bir dənə qaldı onu hazırlamaq. Evet. Birinci nədən başlayırıq, eləyək. Əvvəlcə suyumuz qaynayır, suyumuzun duzunu töküb, sonra düyümüzü üstünə əlavə eləməliyik. Onda biz gedirik ocaq başına. Düzdür mü? Onda düyünü götürək aparaq. Və biz Həqiqət xanımla gəldik nardançaya pişirilən yerə və mən görürəm burada nəsə hazırlanıb da artıq, yoxsa necə? Nardançaya biraz uzun prosesdir. Ona görə də əvvəlcədən onun dənələri, narın dənələri dənələnir və təmiz yuyulur. Sonra isə onu nədir, şəkər tozu əlavə edirik üzərinə. Sonra da qoyuruq ocağın üstünə pişməyə. Nardança turş nardan, yoxsa şirin nardan hazırlanır? Gülövşə nardan. Sortu gülövşə nar. Şirin nar sortu ayrı da gülövşə nar. Bir cilə gəl, mənə maraqlıdır. Gülövşə narı deyirlər də, indi məşhurdur Göyçayın, ən məşhur nar növüdür. Gülövşə narı tam, yəni turş olur, şirin olur, hələ dadmamışam. Bu qədər gəzmişəm, hələ dadmamışam. Necə olur o? Əsl gülövşə, yəni görəndə necə seçə bilərik onu? Görəndə onu üzərindən seçilir birinci baxanda. Gülövşə narın, hər nar sortunun özünün görkəmi var. Şirin narda ayrı, vələsdə ayrı, gülövşədə ayrı, cır narda ayrı. Yəni hələ o Baley Mürsəl narı da gülövşənin sortudur. O da onun sortundandır. Yəni meyxoş, tam nə şirin olmaz, nə də tam turş olmaz. Yəni gülövşə narı iri olur da, belə iri həcmində. O baxır yerinə, o baxır qulluğuna, böyük də ola bilər, balaca da ola bilər. Sadəcə sortun adı gülövşə. Nar növü dəhşət çoxdur, maşallah. Ölkəmizdə bir 50-dən çox nar növü var da. Digəlin onu seç, onu necə seçirlər? İlahi, mənə maraqlıdır. Yəni sizə qədər hər halda seçmək. Bizim kəndimizdə ən çox, demək olar ki, hamının təsərrüfatında nar ağaçları, nar bağları var və hamı da elə gülövşə sortu nar bağı salır və bundan istifadə edir elə satmaq üçün. Turş nardan nəsə hazırlanır, gülövşə nardan nəsə hazırlanır və bu şirin nar var, şipşirin ağ nar, ondan nə hazırlanır? Şipşirin nar əsasən yemək üçündür. O da narın, yəni turş xoşlamayanlar, sevməyənlər sadəcə şirin nardan istifadə edir. Vələs? Hə, deməli, baxın, gülövşə narını belə seçmək olar. Qırmızıdır, biraz iridir. Tam qırmızıdır, çəhrayı. Bu da vələs narda. Vələs narda açıq çəhrayı rəngdə olur, sarı. Vələs necə olur, yəni tamı necə olur? Şirin olur. Hələ turşu olmadı, indi qaydasında olur. Gülövşə nardan seçilir. Bu biraz şey olur, bu artıq turşu olur. Gülövşə nar və vələs nardan biraz şirin olur da. Baxın. Gülövşə nar, vələs nar. Oy, narı gördüm, nardan çay adından çıxdı. Hə, burada neçə kilo nar var? Yəni, belə bir tasa neçə kilo? Təxminən 5 kilograma qədər nar dənəsidir və üzərinə də 3 kilo şəkər tozu əlavə eləmişik. İndi altın yandıracaq və isti dəydikcə o da pişəcək. Yəni bu adi pişirilən mürəbbələr kimi də hazırlanır əziz tamaşaçılar. Sadəcə olaraq əksər yerlərdə nardança deyilir. Pişmiş forması da baxın. Xanımız sağ olsun. Qəşəng kömək eləyir. Baxın, hazırdır. İndi bunu isti-isti hazırlayıb yiyəcəyik. Çox sağ olun. Plovdan başqa hansı yeməklərin yanında istifadə olunur?
Elə xüsusən düyü yeməklərindən. Düyüsüz deyilmi? Şirin olmur. O aşla necə, plovla necə gedə bilər? Elə... O da götürək bütün rəhbələri. Başqa yerlərin də, başqa rayonların da elə adamları bu qəribə sualı verirlər. Amma biz bəlkə də elə atababadan öyrəşmişik deyənə, yəni nardançasız plov yemərik. Göyçayda nardançasız plov təsəvvür olunmur. Hə. Onda başlayaq, onu yandıraq onun altında. Məsələn, biz onda bunun pişməsini gözləyək, amma bu pişənə kimi biz keçirik digər yeməyimizə, amma digər yeməyimizə keçənə kimisə biraz fasilə verək deyirəm. Yemək bişdikdən əlavə gedək biraz Göyçayı gəzək, görək Göyçayın gəzməli, görməli nələr var. Ondan sonra biz qayıdacağıq bura toyuq soyutması bişirməyə, narlı toyuq soyutması. Getdik. Əziz tamaşaçılar, indi sizə elə bir nar növü göstərəcəm, deyəcəm ki, yəni bəlkə də əksəriyyətiniz onu eşitməmişsiniz. Şəxsən mən öz adıma deyirəm, nə o növü eşitmişəm, nə də ki görmüşəm. Hind narı adlanır. Hind narı, yəni mən birinci dəfə görəndə çox təəccübləndim. Qətiyyən qırmızı nara, yəni bildiyimiz yumru nara qətiyyən oxşamır. Yəni o narda haqqında məlumatım olmadığına görə daha geniş məlumat sizə verə bilməyəcəm, amma həmin o hind narını becərən, yetişdirən şəxsin yanına indi yollanıram. Gedək görək, həmin şəxs onu hardan tapıb, necə becərilir, ümumiyyətcə o haqda bizə danışsın. Getdik. Salam. Oy, yıxılmışdım. Hə, bizə bu hind narı haqqında deyin görək, onu göstərin. Həmi bəzəyi üçün gözəl çiçəyindən gözəliyi gəlir. Onda bizim narın dadını verə bilməz. Bunlar başı, belə-belə bəzəyi üçün, iki sortdadır, gördün mü? Ha, bu iki sortda, o başqa sortdur, bu başqa sortdur. Düzdür, girəsi iri olur. Ancaq dadı tamam başqadır. Tamı göydür, indi dəymir, indi daha dəymir, yağışlarında da qıpqırmızı. Elə belə baxdığına, bəncə belə də olmur, dəqiqə ki, gözəl olur bunlar olmağına. İndi ancaq vaxtı keçib bunları. İndi bunlar solacaq, təmiz, yeri dibli yox olacaq. Yenə mart ayında əkədik, tumun əkirik, bitir. Ha, bu yerə tökülən tumlar onun tumlarıdır, bax. Bu tumlardan bitir olar. Tumu özündən böyük deyir. Bəli, hara atsan orada bitəcək tumu. Oradan. Hara tullasan orada bitir. Onda tum aparacağam. O tumundan nə qəsən verərəm. O problem. Hə, tumundan verərəm. Ha, tumundan verərəm. O tumu bitir. Gələnlərə deyərəm hara ki, baxın qeyri-adi bir ağaca. Hara əksən orada bitir. Amma onu deyim ki, onun ağacı sarmaşığa oxşayır bir növ. Özü çıxacaq. O sarmaşıq kimi, təyən kimi özü çıxır. Heç nəyə ehtiyac yoxdur. Bunu qalxmağa, böyüməyə özü böyüyür. Bu yetişib, mən yetişməyi necə bilirik? Yetişmək qızarır, qıpqırmızı qızarır da bunlar. Görürsən, kömək olar ki, bunlar qutarır, solub artıq. Baxın, tamaşaçılar, içi belə olur, az olur yəni dənələri, bir 10-10 dənə olardı, bir 20-30 dənə olur. Belə yekə dənələrdən ibarətdir. Bundan qabaq gəlsin, qıpqırmızı idi buralı, üstü dolu olur da. Göm-göydü, kəsəb bunlar, həm göm-göydü. Bunlar kaldı hamısı, həm yetişmiyor bunlar. Bunlar yetişmiyor, göydü bunlar. Hə, yetişmiyirdi. Bunlar yetişəndə girə böyüyür, həm də əlindən tutmaq olmur. Və keçirik yenidən biş düşəyiz tamaşaçılar. İndi biz toyuq soyutması hazırlayacaq, eləmi? Yenə də keçirik öz yerimizə. Nə gətirməmsiniz? Eyb yoxdur, gedin gətirin, mən gözləyirəm burada. Gedək görək narda, nə taparam yeməyə? Heç nə yoxdur. Adı var, amma bu turş narıdır, yəni bu turş narını necə yiyə bilərəm? Gözləməliyik. Xurma yetişməyib hələ. Xurma yetişib! Nə dərd, nə dərmandır? Bütün dərdə dərmandır. Məsəl üçün, nələrə faydalıdır? Boğ, mədə bağırsağa, boğazdan şeylə, səpkizədi, öt kisəsində, hamısına oxuyurdur. İndi bura gəlmişəm, biraz soyuqlamışam, baxmayar ki, burada yaz havası var, boğazım ağrıyır. Yəqin bunu dördün yesəm keçər. Azıb biraz istilədirsən ki, boğazı gəldirməsin, amma xeyirdir. Mən buna xurma da deyirəm, karalyok da deyirəm, hətta bəzi yerdə fırınlıq da deyil, xırnik. Nə adlanır indi bu? Bu karalyok. Bu karalyokdur. Bu amma yumruq fırınlıq deyirlər, bax buna. Şuşburun da belə obusunda deyəsək, yəni obusu aynı. Başa düşmədim mi? Üçü bir ağacda yetişir. Yox, bunlar ikisi bir yerdə olur.
bu yetişib də indi torpaq torpaq eləyib bu. Hamısı belə. Necə seçirsiz onu? Bunda belə başında belə qara olanda belə bilirsən ki, bu karal yoxdur. Başında belə qara olan karal yoxdur. Mənim kimi bilməyənlər, qarışdıranlar. Hə. Bu da nədə balıqlar da bu da xeyirdir. İndi biz toyuq soyutması hazırlayırıq. Toyuq soyutması adətən bütün bölgələrdə bişiriləcək bir yeməkdir. Göyçayda fərqliliyi nədir? Biz onu stola, süfrəyə xüsusən nar soğanla bir yerdə veririk. Ola bilər ki, özəlliyi o olsun. Yoxsa sadəcə ilə toyuq təmizlənir, hissələrə ayrılmış toyuğu qazana atırıq, üzərinə su əlavə edəcəyik. Biraz da duz və bir başda soğan. Sonra qoyacaq qaynamağa. Çox belə çətin prosesdir və hazır olanda neçə dəqiqə hazır olur? Yarım saatda. Yarım saatda yemək hazırdır. Aparırıq plovumuzun yanına. Başlayaq onları bişirməyə. Biz gəldik mətbəxə, əziz tamaşaçılar. Orada deyəsən plovun artıq suyu qaynayır. Gördüyünüz kimi artıq bak su qaynayır. Bircə qalıb buna düyüsünü tökmək, hə? Hə, duzunu əlavə eləyib. Duzunu əlavə eləyib, sonra düyüsünü. Burada isə toyuq soyutmasıdır. Pişmək üçün altını yandıraq. Və öz xodu ilə. Buna artıq əlavə heç nə lazım deyil. Bax beləcə, əvvəlcədən suyunu, soğanını, duzunu, istiyotunu, ən əsas toyuğun özünü əlavə eləyirsiniz. Belə qapağı bağlayırsınız, yarım saat öz xodunda pişir. Bəlkə də bir fərqli bizim pişirdiyimiz də var ki, bəlkə həm də hamı eləmir. Amma indi mən bunun üzərinə qatıqdan bir balaca ayran eləyib, üzərinə əlavə eləyəcəm. O düyünü həmi. O necə dad verir ki, yəni fərqli bir... Fərqli bir aş olur, yaxşı dadlı olur. Artıq demək olar ki, aşımızın düyü süzülüb, aşımızın qazmağını hazırlayırıq. Bunun üçün 2-3 yumurta. Və bir az da qatıq əlavə olunur. İndi nə edirik? İndi artıq biz qazmaq hazır olandan sonra döşəməmizi həmin o qazmağın üzərinə əlavə edirik. Şabaldı bir tərəf edirik. Üzərinə əlavə eləmək olar, yoxsa ancaq elə bir tərəfdən qoyulmalıdır. Niyə bir tərəf? Sonra aşı süfrəyə verərkən, axı onun üzəri şabalıqla bəzənməlidir. Onda ortalıqda qalsa əzilir. İndi isə aşını əlavə edirik. Düyünün qalanını əlavə edirik. Nardançıdan nə xəbər? Nardançanı orada qoyub gəlmişik. Onda bunu bitirək. Bunun artıq bu dəmdədir. Bir xeyli müddət burada dəm almalıdır. Xeyli müddət nə qədər? Bir saada qədər. Bir saada qədər. Altına biz çiy ət qoymuşuq. O bişməlidir orada. Onun dəminə, buğuna. O da orada bişməlidir. Bir dənə qalır axırda. Axırda bu kişmiş və qayıtmış. Belə üzərinə olur da. Yox, bunu bişirəcəyik yağda. Əlavə bir tavada bişirəcəyik və sonra süfrəyə verəndə üzərinə onları əlavə edəcəyik. Bunu ən sonda edəcəyik də. Ən sonda. Nardançamız görək nə vəziyyətdədir. Artıq bişmək yaxınlaşır, qaynayır və kəfin də yığırır çox üzərinə gələndə. Yəni, sırf Göyçayda bişirilə bunlardan çıxı. Demək olar ki, sırf Göyçayda bişirilir, amma başqa bölgələrə də deyəsən ayaq açıb. Və biz buna nardança deyirik.
çox yerdə nar mürəbbəsi. Yəni necə ki mürəbbi ilə meyxoş. Bəli, meyxoş belə kim mürəbbi ilə çay içmək istəyirsə bununla da içə bilər. İndi axırda plovla da yeyəcəm, çayla da içəcəm. Görək necə dadır. Əla deyim. Nardancanı birinci dəfə yeyirəm. Onu da gəldim öz vətənimdə yedim. Göyçayda yedim. Ləzzətlidir. Maşallah. Sadəcə olaraq hələ də yəni başa düşə bilmirəm bunu plovla necə yeyirlər. Soyutmamız hazırdır. Ay. İndi bunu qaba yığaq. Daha sonra ay, alın. Neyəyək? Daha sonra süfrəyə verəcəyik hər halda. Hə, yox, süfrəyə verilməmişdən öncə. O yanındakı onun bəzəyi, dadı, bəli, bəli. Duzu. Hə, soğanı narın-narın doğrayıb, acısını sıxırıq. Sonra üzərinə biraz yoğurt. Yaxşıca sıxılıbdır, beləcə. Sonra isə onun üzərinə nar əlavə. Nar deyirsiniz, turş yoxsa şirin? Turş. Turş olmalıdır, hə? Sür bax. Ağzım sulandı. Bu arada gəlin aşağı baxaq. Bəh, bəh, bəh. Plov buna deyərəm, döşəməli plov. Həqiqət xanım, əllərinizə sağlıq. Əladır. Qoxusu əla. Aha. Qarası üçün də, plovun qarası üçün. Kişmiş, yəni ağ kişmiş. Aha, biraz yağ. Daha sonra isə hə, bu pişməyədir. Bu çimək artıq hazırdır. Əziz tamaşaçılar, indi isə keçirik süfrə başına. Acmısınız siz də? Acmısınız. Mən də acmışam, onda keçirik süfrə başına. Tamaşaçılar, gördüyünüz kimi bugün Hacıyevlər ailəsində qonaq olduq. Burada 3 cür təam bişirdik. Nardança, yəni nar mürəbbəsi hazırlandı. Daha sonra toyuq soyutması, amma elə-belə sayədə toyuq soyutması yox ha. Narla, soğanla qarışıq da ləzzətli bir toyuq soyutması. Üçüncü yemək isə döşəmə plov hazırlandı. Əlbəttə ki, bu iki xanımın sayəsində. Çox sağ olun bir daha. Allah həmişə sürənizi bax belə açıq bol eləsin. Biz isə keçirik yeməyə. Əs tamaşaçılar, dedim bişdüşə biraz ara verib Göyçayda səyahətə çıxaq. Hazırda mən Göyçayın düz mərkəzində yerləşən Göyçay çayının yanındayam. Düz onun sahilinə kimi düşmüşəm ki, bu çayın gözəlliyini sizə çəkib göstərim. Mən Göyçayda növbəti, gözəl, qonaqpərvər bir ailənin qonağıyam. Elə bu ailənin evindəcə sizinlə burada sağollaşmaq istəyirəm. Növbəti həftədə eyni saatda sizinlə görüşmək ümidi ilə diqqətiniz bizdə olsun. Salamat qalın.